Uzaq ölkələrdən köç edən bir leylək meşədə özü üçün gözəl bir yuva düzəldir. Sonra isə qonşuları ilə tanış olmaq istəyir. Yuvadan çıxan kimi tülkü ilə qarşılaşır. Tülkü deyir, leylək qardaş, meşəmizə xoş gəlmişsən. Mən sənin qonşunam, bax bu ağacın oyuğunda yaşayıram. Səni axşam yuvama dəvət edirəm. Leylək bu təklifi qəbul edir. Axşam tülkünün evinə qonaq gəlir. Tülkü süfrəyə 2 ədəd qab qoyub, sonra isə yemək çəkir. Onlar birlikdə süfrə arxasına əyləşirlər. Amma leyləyin dimdiyi incə və uzun olduğu üçün yeyə bilmir. Tülkü yeməklərin özünə qaldığı üçün çox sevinir. Leylək ac qalsa da, tülküyə dəvət üçün təşəkkür edir. Qapıdan çıxarkən deyir, tülkü qardaş, sabah axşam da mən səni yuvama dəvət edirəm. Ertəsi gün leylək hazırlıq görür. Süfrəyə yeməklər düzülür. Amma onların hamısı uzun şüşə qabların içində idi. Axşam tülkü leyləyin evinə qonaq gəlir. Onlar yenə birlikdə süfrə arxasında əyləşirlər. Tülkü nə qədər çalışırsa, bir tikə də yemək yeyə bilmir. Leylək deyir, tülkü qardaş, dünən axşam da sən mənə ac qoymuşdun. İndi mən də belə etdim ki, dünən nə çəkdiyimi başa düşəsən. Bunu deyib, leylək tülküyə geniş bir qabda yemək verir. Tülkü tutduğu əməldən utanır və leyləkdən üzr istəyir.